Gürcüstanda Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibətilə xüsusi poçt markası buraxılıb. Ölkəmizin Gürcüstandakı səfirliyinin təşəbbüsü ilə çap olunan Heydər Əliyev 100 markasının təqdimat mərasimində çıxış edənlər Azərbaycan-Gürcüstan münasibətlərinin möhkəmlənməsində və inkişafında ümumili liderin xidmətlərindən danışıblar. Heydər Əliyev dünya şöhrətli siyasətçi idi. Məhz onun gərgin əməyi nəticəsində ölkələrimiz arasında əlaqələr yeni müstəvidə inkişaf edib, daha da möhkəmləndi. Xalqlarımız arasında dostluğun banisi olan Heydər Əliyev eyni zamanda regionda həyata keçirilən 20 miqyaslı layihələrin müəllifidir. Gürcüstanda poç markalarının buraxılması dahi şəxsiyyətə olan hörmət və ehtiramın göstəricisidir. Biz bir neçə ölkələrlə bir yerdə həm milli poçt operatorları xətti ilə, həm digər qurumlar xətti ilə müxtəlif poçt markaları buraxdıq, məhz bu mövzuyə aid. Bu markaların buraxılmasında əsas məqsəd Ulu Öndərin bütün dünyada tanıdılması, Ulu Öndərin həyata keçirdiyi siyasət və onun barədə məlumatın hamıya çatdırılmasından ibarət idi.